Bugün 10 aileni sevindirəcəyik inşallah. Salam dostlar, yanımızda gördüyünüz insan mənim atamdır. Yəni mən bu aksiyanı, bu tərbiyəni o kişidən götürmüşəm. Onun da yəni sizə sözləri var ki, sizlər rəylərdə yazırsınız Allah tabın canı sağ eləsin, valideynlərimiz canı sağ eləsin. O da istəyir ki, sizlə bir yəni sağollaşsın, təşəkkür eləsin. Dostlar, sizi salamlayıram. Təşəkkür edirəm, gözəl rəylər yazdığınıza görə. Yəni hərdən oxuyuram, görürəm ki, yazırsınız Aydın atasının, anasının əllərini öpürəm. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Yəni sağ olun ki, bu işləri dəstəkləyirsiniz. Siz də öz rəyinizlə, onunla, layiqizlə bu işə kömək edirsiniz. Sağ olun. Yəni kasıblara köməkdir, yardımdır bu gözəl işdir. Manapalamızda təşəkkür edirəm. Rayda təşəkkür edirəm ki, belə bir aksiya keçirdilər. Belə bir aksiyada iştirak edirlər. Sağ olun. Siz də sağ olun. Allah sizdən razı olsun. Assalamu aleykum. Sən atasan. Zəyim, görüşürüz. Salam, necəsən? Salam, necəsən? Salam xanım, necəsiniz? Hər vaxtınız xeyir olsun. Salam mələk. Salam mələk. Allah götürür. Sağ olun. Burada bir dənə işim var. Siz də sağ olun. Vəziyyət necədir? Məşq etsin ha. Dostlar, Manaf adlı bir qardaşımızın uşağı dünyaya gəldiyinə görə 2 qurban boyun alıb, ikisini də kəsdik, hal-hazırda paylayırıq. Allah onun balasını saxlasın, inşallah Allah qəbul eləsin. Əf tartısına. Soğan da bu. Və dostlar, bu ailənin yəni vəziyyəti çox çətindir. Mən deyərəm ki, ailələr heç ət yemirlər. Şəraitə baxaq. Sizin burada yardımınız nə olur? Bir dənə like. Bir dənə like butonuna basırsınız. Bu da sizin yardımınız. Sağ olun. Allah razı olsun. Evet dostlar, burada bir evin içində 8 nəfər yaşayırlar. Körpə, qoca. İşsizsiniz. Normal işləmirəm. Ha, bu işsizsiniz. İşsizəm bəli. Ha, bu qurban əti də var içində, hər bir şey də var. Ha, çox sağ olun. Sağ olun. Bu qonşu evdədir. O qonşu yox, içəridədir. Bu yanaşı lazım olsa bu yanaşı da var. Deyəm bu qonşu da var. Hə, düşüb orada düşürdə bu arada. Hə, düşüb orada həmin siz bunu qoysa da vermişdi. Ha, bu qonşu evdə belə orada da verəcəm. Hə. Düşünün, qonşu yoxdur. Özü də uşaqları elə götürüb verərsiniz. Yaxşı olur. Allah üçün bunlar başsız. Hə, hələ işləyən ehtiyacı, ayrı xəstədir, işləyəsindir. Allah şəfa versin. Bu bursa qonşunun da ehtiyacı var. Hə, o yüzdə burada da var. Baxın. Gedə orada bir dənə. Eşən gəti qaqa, gəti orada bir dənə verək. Yollar görsənə nə gündədir. Dostlar, Ucqar bir kəndə gəlmişik. Burada 2 dənə ev hər zaman gəlib gedirəm. Çox, həqiqətən çox pis vəziyyətdədirlər. Ev az qalır ki, yəni birbaşa çökə də görəcəksiniz özünüzdə. Sol tərəfdədir. Görə bilərsiniz. Ev demək olmaz. Özüm gəlləmi, ora sən əziyyət çəkmə, özüm gəlirəm. Ya Allah, ya Allah. Necəsən? Necəsən? Uşaqlar necədir? Uşaqlar yaxşıdır. Şükür Allah, təşəkkür olsun. Qurban əti kəsmişdik, bizim sənətini də gətirək. Oh, boş.
Arada bir gelirim mesela. Namazı kıl ha. Ha? Namazı kıl. Yok ben içe görem diyelim. Namazı kıl. Ha ben geleceğim. Allah çal. Ha. Çal. Allah kömeğin olsun. Hadi bu. Ha. O zaman sağ ol kardeşim. Siz de sağ olun. Cezus hayırlı olsun. Sağ ol. Allah sana ulaşsın. Tuvala gel inşallah. Ne bir çay içmiş. Şampiyonlara gel. Güley. Yani bizim gücümüz buna satıldım getirdi. Allah olsun. Sağ olun. Allah size razı olsun. Sağ olun. Allah size var eylesin. Sağ olun. Açtım. Gelince oturun lan bacı. Bu evde de iki oğul bir ana yaşayır. Ataları hastadır. Desteğe ihtiyaçlar var. Gelmiş şey desteğe bak. Allah'ım. Hayır gelsin. Salam güneşim. Ezaz olsun. Sağ ol. Çok sağ ol. Siz ne aziyet ediyorsunuz. Allah razı olsun. Hoş gelin hoş. Konağımız olun. Sağ olun. Allah sizi var edersin. Çok sağ ol dede. Allah seni var edersin. Sağ olun. Sağ olun. Sağ olun. Başıma dönerim. Allah kömeğin olsun. Bizden bu arada.